Kanalımızın değerli izleyicileri. Buyur. Operator qardaş. Bura bizim evimizin həyəti. Gördüyünüz kimi. Əvvəla salam əleykum. Sabahınız xeyirli uğurlu olsun. Bu gündən sizə gözəl bir evlə qarşınızdayım. Gördüyünüz kimi bura evin həyətidir. Ev şəxsi tikilidir. Cüt daş, dörd daş kürsülüdür. Yeri də super. Texnikuma yaxın. Gəl evi də təqdim eləyək, həyət təqdim elədim. Burada girən kimi bizi balaca belə bir hol qarşılayır. Bura mətbəxdir. Gördüyünüz kimi. Bura bizim sanuzel qovşağıdır. Burada bizim gözəl bir zalımızdır. Gördüyünüz kimi geniş, böyük bir zal. Təmir super. Cüt daş, iki otaqlı ev. Burada bizim yataq otağıdır. Və divarların qırağından görsəniz, görəcəksiniz ki, qoşadaş olduğunu, yəni tam. Gəlin ev barəsində sizə deyim. Evimiz iki otaqlıdır. Xırdalanda Təbriz marketin yanında. İki otaqlı, tam təmirli şəxsi evimizin qiyməti 22.500 manat. Bəli, düz eşitdiniz. Əstəğfurullah. 2500 manat. Bu Hər hansı suallarınız olsa nickdən nömrəni qeyd edəcəm. Qazı, suyu, işığı var, kanalizasiyası var. Sənəd bələdiyyə Qiymətləndirmə kağızı. Qiymət bu ev üçün tutulub 42.000. 200 manat. Sağ olun.